بسم <تم embedded> <سلام> الله الحمد لله والصلاة والسلام على رسول الله وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري وأهل العقدة من لساني يفقه قولي أما بعد السلام عليكم ورحمة الله وبركاته أم بلنزي الله سبحانه وتعالى أم صنعتي تنصم في غنبر صلى الله عليه وسلم أون أهل بيتنا صحابة لنا قدر يوم ونطلب كدنا لا صلاة والسلام اتتان صدرا Elhamdülillah Allahu subhanahu wa taala bizi mübarək bir məclisdə cəm etdi. Bundan dolayı Allah'a həmd olsun. Və qardaşlar, Sira dərslərinə davam edirik. Keçən dərs zikr etdik ki Məkkə müşrikləri sahabelərə və peyğəmbərə əziyyət etmələrindən sonra bunun fayda verməyəcəyini, yəni özlərinə öz işlərindən fayda verməyəcəyini gördülər. Və elhamdülillah İslam dininin bununla qabağını almayacağını gördülər. Və sonra başqa bir metoda keçdilər. O metodda zikr etdim keçən dərslərdə. Nə idi o da? Allah rəsuluna bəzi şeyləri təkliflər etmək. Yəni dünyəllik şeylər. Pulla gəldilər. Sən ən zənginimiz edək dedilər. Nə bilim şöhrətlə gəldilər, səni ən tanınmış şəxs edəkdilər. Və başqa səbəblər gətdilər, dünyalık. Dedilər, bəlkə bu dünyalık, bu dünyalık məsələlər peyğəmbərin xoşuna gələr və dəvətdən əl çəkər. Lakin gördülər ki, bu doğrumur. Gördülər ki, bu da olmur. Bu dəfə Subhanallah peyğəmbər sallallahu əleyhi və səlləmə ortadan qaldırmaq Bir başa Allah Resulü'nü ortadan kaldırmak fikrine geldiler. Nedir ki İbn-i Hişam Sihir aslında bu bari de zikredip, zikir edip ki bir gün Abu Cahil Kureyş'e kalkıp deyir ki ey Kureyş topluluğu siz Peygamber'e bazı şeyler teklif ettiniz. Lakin o reddetti hamsına. Hele de öz sözlerine devam edir. Bizim qanunlarımızı ayıplayır, atalarımızı pisliyir, ağıllarımızın səhv olduğunu iddia edir və ilahlarımızın da saxta ilah olduğunu deyir, yəni bütlərin. Yəni bu dəvət hələ də davam edir. And olsun ki, deyir Quraysh deyir. Deyir ki, and olsun ki, mən qərara gəldim ki, böyük bir daş götürəcəm, yəni ağır Yəni götürülməsi zərurlu. Və gözləyəcəm Məhəmmədə sallallahu əleyhi və səlləmə. Və gəlib namaz qıldıqda o əsnada başına vuracam. Subhanallah. Ya dedi, mənə yardım edərsiz və yoxda istəsəz də yardım etməyin. Qureyşçi dedi, "Əlbəttə biz sənin yardımındayıq. Sən istədiyi kimi et. Biz sənin yardımında olacağıq." dedilər. Subhanallah. Və elə olur ki, Allah rəsulullah sallallahu əleyhi və səlləm gəlir namaz qılmağa. Və daim namaz qıldığı bir yer var idi, ora gəlir. Və gəlir, namaza durur. Namaza başladığıda Abu Cəhil həmin daşı götürür Peyğəmbər sallallahu əleyhi və səlləm Peyğəmbər sallallahu əleyhi və səlləmin namaz qıldığı yerə gedir. Və Allah rəsulullah sallallahu əleyhi və səlləmə yaxınlaşır, yaxınlaşmaz rəngi dəyişmiş bir şəkil alır. Qorxur və əlində olan daş əlindən düşür, tez geri qayıdır. Bunu görən Qureyşli müşriklər təəccüblənir. Sən vurmaq üçün getmişdin. Sən onu vuracaqdın axı. Nəyə görə geri döndün? Deyir ki, bəli deyir, mən vurmaq üçün gedirdim. Gözləyirdim ta əyilsin, onun başına vurum. Lakin də yaxınlaşar, yaxınlaşmaz gördüm ki, deyir, başının üzərində bir erkək dəvə durub. Nə elə bir boyda dəvə görmüşəm indiyənə kimi? Nə indiyənə kiminə elə bir boynu olan dəvə görmüşəm, nə də elə bir dişli. Üzərmə doğru gəldiyində deyir, qorxdum, geri qaçdım, deyir. Subhanallah. Və onu də vurabilmədim. Çünki yaxınlaşsaydı məni yemək istirdi, deyir. Subhanallah, qorxur, rəngi dəyişir, əlindəki daşa atır, geri gəlir. Və baş tutmur bu. Və həmsinin qardaşlar, Ukba ibn Mu'itin də, həmin bu kafir müşrikin də Allah Resulü sallallahu alayhi və səlləmi boğmağa çalışması baş verib. Allah Resulü sallallahu alayhi və səlləmi səyyəfət ibn Hüseyn yenə namazda boğmağa çalışarkən Əbu Bəkr radiyallahu anh gəlir. tez onu iteleyir koymur Diyorsan Rabbim Allah'tır diyen şahsı öldürmeyi mi istiyorsan ve elhamdülillah orada da koymur bu defa Abubakır radıyallahu anh ve hemsinin kardeşler siyerlerde gelir Nadir ibn Harith onun da peygambere sui gest etmesi zikir olunur kitablarda ne ki bir gün peygamber sallallahu aleyhi ve sellem gün orta istisinde iş görmek için bir ıssız yere gidir yani uzaq bir yerə. Və Nəadir ibn Həris deyir ki, mən deyir, həmin gün kimidir, yəni belə deyək də, fürsət bir gündür, bilmirəm. Yəni vurmaq üçün çox fürsət olan bir yer idi. Yəni ıssız bir yer idi, kimsə yox idi. Və Allah Rəsulunda orada gördüm deyir. Salamlar olsun ona. Deyir gördüm və istədim deyir, orada onu deyir öldürürəm deyir. Subhanallah. Buna da Abu Cehil'in başına gelen hadise kim bilir hadise baş verdi. Peygamber sallallahu aleyhi ve sellem yanına yakınlaşıp onu öldürme istediği de bu da bir ansızın geri dönür, korkur, rengi değişir, kaydır korka korka. Abu Cehil yolda bunu görür. Diyor sen ne oldun, niye bu haldesin? Diyor ki Allah Resulü sallallahu aleyhi ve sellem, yani Muhammed'i sallallahu aleyhi ve sellemi, on değil öldürme için değil suygest hazırlamıştı ta gedib deyir Bir də baxdım deyir böyük bir dənə qara ilan. Üstümə tərəf gəlir. Bu da fərqli bir şey görüp, Mən deyir öldürmək de deyir. Yəni üstümə tərəf geldi də mən qaçdım deyir. Abu Cahil belə baxır ona. Deyir, bu Muhammed'in deyir növbəti bir sehridir deyir. Subhanallah. Subhanullah. Yəni əziz billah o ki bu sehrdir. Halbuki ki bu Allahın nədir diye idi qardaşlar. Ve tabi ki bu da suqəstər və sar çox olub və Allah həm də olsun Allah təala daim qoruyub özünə bilsin. Sonra qardaşlar Allah rəsul sallallahu əleyhi və səlləm hicrətində həvəkistan inşallah hicrətin zikridəy. Muhammed sallallahu əleyhi və səlləm peyğəmbərlik verilməsindən 5 il keçirdi. Rəcəb ayı idi. Və təbii ki o vaxtlar da sahabelərə yenə işgəncələr, yenə əziyyətlər davam edirdi. Ve Allah Resulü sallallahu aleyhi ve sellem de bu müşahid edirdi, görürdü, bilirdi. Ve bir gün Allah Resulü sallallahu aleyhi ve sellem sahabelerin Hebeşistan'a hizmet etmeleri için kalkır değil ki Allah deyir size rahat olmanız için bir kapı açana kadar Hebeşistan'a gidin. Orada bir melik var ki onun yanında kimseye haksızlık edilmez. Bu kimdir kardeşler Necaşi? Yani Allah Subhanahu ve Teala size bir kapı açana kimi siz Hebekistan'a gidin. Orada değil, öyle bir melik var ki, yani öyle bir başçı var ki orada o başçının yanında kimse üzülme Yani orada rahat edersiniz. Oraya gidin. Ve Peygamber sallallahu aleyhi ve sellem bu izni verdiği de kimisi zövcesiyle, kimisi te, kimisi miniyiyle, kimisi piyada nedir? Gedirler kardeşler. Bu hicret İslam'da ilk hicret olur. Bu hicret İslam'da ilk hicret olur. İlk hicret edenler arasında olan sahabeler kimler idi kardeşler? Osman radıyallahu ve zövcesi yani peygamberin kızı Rukayya radıyallahu anhuma ve hemsinin Ebu Huzeyfe İbn Utbe ve zövcesi Sehle binti Suheyl ve hemsinin Zübeyir bin Avvam ve hemsinin Musab ibn Umayr Və həmçinin Abdurrahman ibn Auf, və həmçinin Abu Salamə, zövqcəsi Umm Salamə, həmçinin Osman ibn Mazum, həmçinin Amr ibn Rabiə, zövqcəsi Leylə bint Əbi Hasmə, həmçinin Suhayl ibn Beydə. Və sair bunlar ilk hicrət edən nədir? Sa Sahabelərdir, qardaşlar. Allah rəsulullah sallallahu əleyhi və səlləm, Havəkisəna hicrət edin dedikdə və bu sahabelər nədir? İlk hicrət edən sıçbağan Allah sahabelərindən olur. Və təbi Bu 1-ci hicrətdən sonra çox keçmir, qəribə bir xəbər gəyələr hər yerdə. Və bu xəbər taşə gedir, Havəcisana gedir. Xəbər də nədir? Xəbər budur ki, Məkkə topluluğu İslamı qəbul edib. Təbii ki, hicrətdən səhabələrlə normal olaraq nə edəcəydilər? Geri dönəcəydilər. Çünki nədən duva y çıxıblar, çətinlikdən dolayı. Və eşidirlər ki, Məkkə xalqı Ə, İslamı qəbul edib. Bular geri gəlirlər və geri gəldikdə görürlər ki, tam əks şeydir. Yəni məlumat yanlışdır. müşriklər ilə eyni müşriklərdir. İslamı vəsar qəbul etməblər. Muhammed ibn Abdul Vəhab rahiməhullah bir rivayət zikr edir qardaşlar bununla bağlı. Yəni Allah halim nə dərəcədə səhidir. E, deməli, Allah rəsulullahəs salam bir gün müşriklərə Ayət oxurdu. Afara'eytumul Latavul Uzzul Manatə salisətu l-ukra. Latı, Manatı gördülərmi? Həmçinin üçünün üçüncüsü olanı. Onu gördülərmi? Bu bütlərdir. Bunu oxuduqda İblis, şeytan sanki Allah rəsulullah sallallahu əleyhi və səlləm deyirmiş kimi bir səs çıxdı həmin anda. O səs də nə idi? Bunlar Allah qatında hörmətli qullardır. Bu bütler. Onların şefaati Allah katında geri çevrilmezler. Subhanallah bunu işten hemen kalkıp dediler şöyle biz de bunu değiliz de. Ve biz de bunu isteyelim. Dediler ve secdeye kapaldılar hamsa. Ve Allah Resulü sallallahu aleyhi ve sellem ne olduğunu bilmedi. Yani ne oldu, ne döndü. Tesellü bu haberler yayıldı ki artık nedir? Onlar da kabul edeyim. Sonradan Allah Resulü sallallahu aleyhi ve sellem nedir? Hemen o sözün şeytandan olduğunu nedir? açıqladı, xatırladır. Yəni şeytanın sözü idi. Yəni onlar Allah qadına hörmətli qullardır və onların şəfaati geri çevrilməz. Həmin bu sözlər. Yəni bu xəbəri sonradan şey etdikdə müstəklər təzədən nədir? Təzədən gəlin yəni, yenə öz işlərinə davam etdilər. Yəni sahabelərə də da xəbərlər gedənə kimi o vaxt telefon yox, vasitə yox, bir xəbər gedir, qəbul ediliblər də. Gələnə kimi məlumat ala bilmirlər də. Ona görə gələndə görürlər ki, tam əks şeydir. Yəni İslamın zadı qəbul etməyiblər heç bir şey. Yəni müşriklər yenə. Təbi Osman ibn Mazun eee həmin gün Valid ibn Muhiranın təminatı altında girdi. Yəni o zaman kimisi qardaşlarla gizli şəkildə Məkkəyə girdi. Yəni artıq xəbər yayılmışdı. Yəni məcbur idilər artıq Məkkəyə girməyə. Kimisi, nəmiş qohumları məşliklər vardısa, elə bir onun güvəni altında vəsait girdi. Osman ibn Mazum Validi ibninin mühi ilə təminat altında gəldiyini təsəvvür edən. Və bir gün Osman ibn Mazum baxır ki, sahabelərə hişşancı olur və bu da bunun gözünün qabağında. Yəni görür idir, lakin buna təminat verən var deyə buna toxunmurlar. Osman ibn Mazum bir gəlir Validi ibninin mühi ilə yanına deyir ki, mən sənə təminatını istəmirəm artıq. Yəni sən belə ki, heç tanə güvən verməni vəsait istəmirəm. O da deyir: "Nə oldu sənə?" deyir. Kimsə sənə deyir: "Dilimizə atdı, əziyyət məd". Deyir: "Yoxdur." E, sahabələr bu haldad ikən mən deyirəm: "Sənin təminatını istəmirəm, Allah mənə yetər." Valid ibn Muqilə də deyir ki, "O zaman sən bunu gedib cəmaətin içində bəyan edəcəksən." Məsciddə və cəmaətin içində nədir bəyan edəcəksən ki, "Mən artıq Valid ibn Muqilə ilə təminatdan çıxmışam." Deyir: "Yaxşı." gedir və açıq şəkildə deyir ki, mən artıq onun təminatından çıxdım. Və subhanallah, üzərindən bir az keçir. Həmin bu sahabənin müşriklə arasında bir sülh olur, məsələ olur. Və Valid ibn Muğir də orada olur. Və Osman ibn Mevzunu döyürlər və vururlar, gözü hətta kör olur. Valid ibn Muğir görür belə, "Gördüm mü indi nə etdilər sənə?" Hə, gördüm mü indi sənə nə etdilər? İstəyirsənsə də geridə təminatmağa qayıtdır. O da deyir ki, yoxdur. De, vallahi o bilsə gözümün də ehtiyacı vardır Allah yolunda bu günə düşməyə. Allahın deyir, təminatı mənə yetərdir. Və deyir, və elhamdullah onun təminatına gəlmir. Təsəvvür edin, səhabə. Və təbi bu əziyyət, çətinlik olduqda Allah Resulullah sallallahu əleyhi və səlləm yenidən Habeşstinə hicrətlə bağlı səhabələrə xəbər verir. Və bu Hicrətdə 83 sahəbə 18-i qadın olmaqla nədir? Hicrət edirlər. Yenidən Həbəxtanə gərləşər. Hicrət edirlər. İbn Hişəm sil asında bu barədə nədir zikr etmişdir? Təbii müşriklərlə boş oturmurdu. Müşriklərlə bu məsələdə boş oturmurdu. O Müsəlimə rədiyəllahu anhu deyir ki, rədiyəllahu anha. Biz deyir. Həbəxtanə girdikdə deyir, orada deyir çox rahat etdikdir. İbadətlərimizi rahat yerə gətirdik. Rahat ibadət məzdə idi. Gediş-gəliş rahat idi. Və lakin deyir müşriklərdir, içlərindən sayılıb seçilən 2 nəfər deyir seçdilərdir. E, müşriklər Məkkədən Həbəksinə göndərməyə, hətta Necaş ilə danışsın, o sahabeləri qəralmaq üçün. Subhanallah. Və kimləri seçdilər müşriklər qardaşlar? İbnə Əbə Rəbiə və həmçinin Amr ibn Ələs. Onda da Əbi Səlman dəyildi. Amr ibn Ələs ikisini seçdilər. Təbii bunlar da nə etdilər? Özləri ilə bul bul hədiyyələr götürdülər. Yəni ən dəyərli şey indi o vaxtda nə idi? Məsəl üçün həmin şeyləri götürdülər və yola düşdülər. Və getdilər, onlar ilk kimlərlə danışdılar? Öp papazlarla. Çünki Nəcəşəyə yaxın olan insanlar onlar idi. Yəni onların nə qədər hörmətlərini vəsait qazansaydılar, o qədər Nəcəşəyə təsir edəcəyini bilirdilər. Ora gətdilər ilk öncə papazların yanına və başladılar danışmağa ki bizim yanımızdan sizin yanınıza elə bir insanlar gəlib ki nə bizim dinimizdədir nə də sizin. Bunlar atalarını səfək görür. Nəmlər təklik verir. Bizi ağlımızı qıt görür. Və atalarının dinindən ayrılıblar. Yəni, bu cür nə papazlara nədir şey edirlər, danışırlar. Və ondan sonra gəlirlər. Eee papazlar da Nəcəşin yanına, Nəcəşi də dinliyir bu iki şəxsi. Eee həm Amr ibn Əssa, həm də obisini. Din nədir? Nə istəsən, deyir ki, bizim içimizdən sizin yanınıza elə bir adamlar gəlib ki, onların valideynləri böyükləri onlara geristdir. Onlar yaxşı adamlar deyil. Onlar nə sizin dindədir, nə də bizim dindədir dedilər. Onlar qəribə şeylər danışırlar. Ne bileyim onlar öz belə de atalarının ibadet ettiği bütleri pisliyirlər. kanunlarını küçük görürler, Bizi ağılsızlıkta iddiam edirlər. Yani atanı baladan balanı atadan ayrılırlar. Belə bir insanlardır. Nəcaşı da deyir ki ''Heydir, mendir bunu, sadece sizin sözünüzle inanmıram deyir. Gerek Mənə də sığınan, mənə qonşu olmağa razı olan adamları belə tez verə bilmərəm. Yəni adamlar məni, yəni adam yerinə qoyublar, mənə gəliblər. Yəni məni doğru biliblər, mənə gəliblər. Mən necə olarsa həmen verə bilərəm. Ona görə onları danışdırmalıyam. Və sonra İbni Şəlmanlar gəlir. Təbii ki, əsas da danışan müsəlmanlardan Cəfər ibn Əbu Talibdir, radiyallahu. Gəlir Necaj şonlara deyir ki, qəvminizdən ayrıldığınız və mənim və başqa millətlərin də dininə girmədiyiniz o din nədir? Hansı ki, ondan dolayı ayrıldınız? Nədir o din? Halbuki bu nə mənim dinimdir, nə də qəvminizim. Ondan dolayı da ayrılmasız bura gəlmisiniz. Nədir o? Cəfər ibn Əbu Talib deyir ki, danışır başlamağa. Bizdir Cəhiliyyə toplumuyduq. Biz Büttərə ibadət edən bir topluluq idiux deyir. Biz ölü heyvanların ətini yirdik. Fuş işlər görürdük. Qohumluq əlaqəsini kəsirdik. Qonşuluğu və sair unutmuşduq. Zəifləri əzməyə çalışırdıq. Bizlər bu halda ikən Allah bizə içimizdən bir rasul göndərdi. Biz onun soyunu bilirik. O elə bir şəxsdir ki, əmanətə xəyanət etməz, təmiz huylu olduğunu da bilirik. Həmin o şəxs də bizi yalnız Allahı ibadət etməyə çağırır. Bütlərə ibadət etməməyə çağırır. O bizə doğru sözlü olmamızı əmr edir. Əmanətləri geri vermə, əmanətə sahib çıxmamızı əmr edir. Qohumluq əlaqəsini möhkəmləndirməyi və qonşulara qarşı yaxşılıq etməyi, haramlardan və haqsız yerə qan axdırmaqdan bizi çəkindirir. Bizi yalan yerə şahid olmaqdan çəkindirir. Yalan danışmaqdan çəkindirir. Yetim malını yeməkdən Və təmiz qadına, iffətli qadına iftira atmağı nəhy edir bizə. Belə bir şəxsdir. Və bizə sadəcə Allah'a ibadət etməyə əmr edir. Namaz qılmaq, oruç tutmaq, zəkat verməyə əmr edir. Və sair şeylər zikridir. Biz də onu qəbul etdik, ona inandıq. Gətirdiyinə tabe olduq. Allah'a ibadət etdik. Və haram şeylərdən çəkindik. Və bütlərdən və sair şeylərə də ibadət etmədik. Bunun üzerine gövmümüz bize düşman oldu, işkence etti. Bizi geri muşrik olmağa zorladılar. Haram olan şeyleri bize halal göstermek için bizi zorladılar. Hansı ki haramlara halal diye? Onlar bize zulm ettiler. Ve her şeyi kısıtladılar ki ta ki biz onların dinine girek. Necaşi dinleyir ve sonra deyir ki ona Cefer bin Abtalib'e yanında Resulullah'ın Rəsulullah dediyin şəxsdən gətirdiyin bir şey varmı? Yəni yanında elə bir şey varmı ki, onu Rəsulullahdan gətirmisən bizə xəbər? Deyir, bəli var. Nə cür şeydir? O da Məryəm surəsini oxuyur qardaşlar. Subhanullah. Kaf ha ya in sad və ayələri oxuyur. Bir neçə ayət oxuyur. Nəcahişi dinləyir və dinləyə-dinləyə başlayır ağlamağa. Və ətrafındakı papazlarla ağlayır. Və göz yaşları kitablara tökülür hətta. Əlində tutduğulara kitablara Necasi dönür müşriklərə deyir ki, şübhəsiz ki oxunan həmin bu oxunan surə İsa'ya gələn də eyni qaynaqdan gələn bir şeydir. Subhanallah. Eyni qaynaqdan gələn bir nurdur. Gedin deyir müşriklərə deyir. Vallahi bunları sənə verən deyiləndir. Subhanallah. Və ibn Şam o zikridir. Və təbii bu müşriklərə çox təsir edir. Bu müşriki iki gələn şəxsə də təsir edir. Amr ibn al-As deyir ki, daha o zaman dedim ki, Salman değildi, sonradan İslam qəbul edir bu sahabe. Amr ibn al-As deyir ki, mən deyir, elə bir plan hazırlamışam ki, yəni bu plan tutacaq və bizə geri qaytaracaqlar sahabələri, yəni həmin şəxsləri. Bu plan da nədir? Deyir ki, belə bir plan hazırlamışam ki, bunu Necaşiyə desəm, Necaşi bunları mütləq geri verəcək. Çünki Hristiyanlar İsa'ya Allah'ın kulu demir. Yani üçün üçün südü değil veya haşa Allah değiller veya Allah'ın oğlu değiller. Ben diyeceğim ki bunlar size itikad ettiğiniz şimdi demir. Ben diyeceğim ki ey Necaşi bunlar İsa'ya nece bakır İsa, İsa ve anasına bir kuluç mu? Ya bu da tesir edecektir ona. Ve gelir seher açılır gelirler Necaşi'ye bunu değiller. Necaşi yine Ə dinlədikdən sonra müşərrəmanlara söz verir. Di nə deyisiz bu dediyi haqqında? Onlar da deyir ki, biz vallahi ki peyğəmbərin dediyi sözləri sizə deyirik. İsa və Məryəm Allahın quludur ikisi də. İsa eyni zamanda Allahın resuludur. Vallahın kəlməsi ilə olduməsi ilə olmuşdur və ondan bir ruhdur. Və belə dedikdə Necaşi əlinə bir çöp alır. Deyir ki, vallahi sizinlə bizim aramızda bu çöp qədər bir fərq yoxdur deyir. Subhanullah. Bu bu şəkildə. Və müşriklər kör, peşman geri qayıdır. Yəni Amr ibn Elas da o zaman damışman değildi. Yəni geri qayıdırlar. Və təbi o zaman Necaşinin bu davranışlarını xoşlamayan bir adam vardı içlərində işlərində və şüpələnirdi ki, Nəcəşə görəsən mükəmməlm olmaq istəyir. Və bir gün Nəcəşə qarşı baş qaldırır. Və insanların Nəcəşəyə qədər Nəcəşəyə qarşı, qarşı topluyor və təsəvvürlə Həbəkistan özünə müharibə olur öz içlərində. Sahabələr deyir ki, biz də Zubeyr ibn Avvam onda deyil, uşaq idi. Onu seçdik, dedi ki, get savaşa bax, gör kim qalib gələcək. Və istəyirdi ki, Necaşi qalib gəlsin. Çünki Necaşin qalib gəlməsi sərf edərdi bizə onlara. Və dua edirdikdir, qalib gəlməsi üçün subhanallah. Və Zübeyr ibn Avamın elə bir qarında bir şey bağladılar, Nil çayı ilə buraxdılar, o tərəfə keçib, hətta nədir, döyüşü sürəylətsin. Və sonra gəlib xəbər verdi ki, nədir, Necaşi o döyüşdə qalib qazandı. Qalib gəldi. Və həmsizin qardaşlar, həbəşlər Nəcajə şə isyan da etdilər. Və böyük bir isyan oldu bu isyan. Çünki bu şeyləri gördüyüdə, yəni müsəlmanlarla müəmmələsini hə, Nəcajənin, yəni həbəşlər şübhəyə düşür, yəni bu kimin tərəfindədir görəsən deyə. Yəni. Və o toplumun içində başladı nədir? Xaos olmağa, yəni hələ bir tərəfdə vəsay və isyan başladı. İsyan başladığında Necaşi Müslümanları çağırır Cafer İmda Talib'de. de, onlara düzeldir. Deyir, baxdı, baxdı sikidir. Eğer mən məğlub oluram, gəmi yeminin Subhanallah. Və bir kağız götürür. Ya bu sorulardan olur tabi ki. Ve bir kağız götürür. içine yazır. La ilah illallah və Muhammedun Rasulullah Ve sonra bu Necaşinin Necaşi ilə Necaşini sıxışdırırlar, şey edirlər. Və deyirlər ki, sən, yəni bizim əqdədə deyil sənm və Sahir və Nəcaşi əlindəki kağızı götürür və ona işarət edərək deyir ki, vallahi deyirəm bu etiqaddayam. Amma nəyi qəsd edir? Əlinə yazı başı İslamı qəsd edir. Və təsavvürlə həmin bu şəxs Peyğəmbər sallallahu əleyhi və səlləmə məktub yazmağı, məktub yazmaşı yazması gəlmişdir. Allah rəsuluna məktub yazır ki, artıq Peyğəmbər Mədinəyə hicrət edilmişdir. Ey Allah Resulu, əmr et mən də gəlim. Nə istəsən onu edim. Bütün məsələləri elhamdullah qəbul edib təsdiqləmişdi. Lakin Allah Resulullah sallallahu əleyhi və səlləm nədir, orada qalmasını məsləhət şေyətdi. Və bu vəfat etdiyi zaman Allah Resulullah sallallahu əleyhi və səlləm onun cənazəsini qıldı və qardaşınız vəfat etdi digər nədir, qiyabi olaraq cənazə namazı qıldı. Nəcaşıyam. Və həmsinin qardaşları o vaxtlar ə qəribə hadisələrdən biri də nə oldu? Həmin vaxt Əbəkistandan peyğəmbər sallallahu əleyhi və səlləm yanına bir heyət gəldi, xristianlardan. Ki o adamın kimliyini öyrənək, kimdir bu Məhəmməd? Həzırcın o adamlar bizdədir. Və bir neçə nəfər xristianlardan gəldi. Və Məhəmməd sallallahu əleyhi və səlləmə suallar verdilər. Və peyğəmbərimiz bütün suallarına cavabladı. Və onlar dəvət etdik, hamısı İslamı qəbul etdi. Gələn o heyət ki vardı hazır Keçevistan'a gəlmişdir. Həmin o xristianlar İslamı qəbul etdilər. Və bunun görə mürşidlər şoka düşdü. Dedilər ki, indi öz ağlları ilə də siz necə bir səfi adamsınız deyir. Yəni siz göndəriblər ki, gəl ə, gəl bax, araşdır şəhət, şey siz gəlib onun dinini qəbul edirsiniz. Lakin elhamdullah onlar da İslamı bu şəkildə nədir? Qəbul etmişdilər. Və bu qıssa olaraq Xəbəkistan hicrəti idi. Və inşallah bundan sonra Siranın davamını inşallah keçərəm Allah təala bizləri şükrə faydalanan bularından için bu ahirə və anil hamdülillahirabbil alamin